sel müdafiəsi sahəsində əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Yeni Avaz.com xəbər verir ki, sərəncamda deyilir. Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq, əhalinin sosial rifahının qurulması sahəsində əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 2021-ci il 16 oktyabr tarixli 2965 nömrəli sərəncamının icrası olaraq əmək pensiyacılarının sosial müdafiəsini gücləndirmək, COVID-19 pandemiyasının habelə beynəlxalq bazarlardakı proseslərin ölkə daxili qiymətlərə sirayət etməsinin əmək pensiyacılarının sosial rifahına mənfi təsirlərini yumşaltmaq, həmçinin post-müharibə dövründə xüsusi əhali qruplarına dövlət qayğısını artırmaq məqsədi ilə qərarı alıram. Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi 1.1. 2022-ci il yanvarın 1-nə 2021-ci il üzrə Azərbaycan Respublikası Dövlət Statistika Komitəsinin müəyyən etdiyi 1.1.1. Orta aylıq nominal əmək haqqının illik artım tempinə uyğun olaraq 2022-ci il yanvarın 1-nə dək təyin edilmiş bütün növ əmək pensiyalarının sığorta hissəsinin 1.1.2 İstehlak qiymətləri indeksinin illik səviyyəsinə uyğun olaraq fərdi uçot sistemində fərdi hesabların sığorta hissəsində 2022-ci il yanvarın 1-nə dək qeydə alınmış pensiya kapitalı məbləğlərinin indeksləşdirilməsinə həyata keçirsin. 1.2 Bu sərəncamın 1.1. bəndində nəzərdə tutulmuş indeksləşdirməyə əlavə olaraq, 2022-ci il yanvarın 1-nə dək pensiya təyin edilmiş əmək pensiyacılarına 2022-ci il üzrə 200 manat məbləğində maddi yardımın bərabər hissələrlə rübdə bir dəfə olmaqla ödənilməsini təmin etsin. 2. Azərbaycan Respublikasının Nazirlər Kabineti 2.1 1 ay müddətində 2.1.1 Bu sərəncamın 1.2. bəndində nəzərdə tutulan maddi yardımın 2023-cü il yanvarın 1-dən etibarən onun şamil edildiyi əmək pensiyacılarının illik pensiyalarının tərkibinə daxil edilməsinə dair təkliflərini Azərbaycan Respublikasının prezidentinə təqdim etsin. 2.1.2 Bulluq stajına görə əlavə alan əmək pensiyacılarının əmək pensiyalarının indeksləşdirilməklə artırılması mexanizminə, habelə həmin şəxslərə 2022-ci ildə maddi dəstək göstərilməsinə dair təkliflərini Azərbaycan Respublikasının prezidentinə təqdim etsin. 2.1.3 Bu sərəncamın 1.2. bəndində nəzərdə tutulmuş maddi yardımın dövlət büdcəsinin vəsaiti hesabına maliyyələşdirilməsi üçün tədbirlər görsün. 2.1.4 Bu sərəncamdan irəli gələn digər məsələləri həll etsin. Və tədbirlər haqqında 8 fevral 2022-ci tarixli sərəncamı dövlət başçısının pensiyacılara növbəti qayğısı olmaqla. COVID-19 pandemiyasının habelə beynəlxalq bazarlardakı qiymət artımlarının ölkə daxili inflyasiyaya və əmək pensiyacılarının sosial rifahına mənfi təsirlərinin yumşaldılması məqsədinə xidmət edir. Yeni sərəncamla 2022-ci il 1 yanvar tarixinə dək təyin edilmiş əmək pensiyalarının sığorta hissəsi 2021-ci il üzrə orta aylıq nominal əmək haqqının artım tempinə uyğun indeksləşdirilərək 2022-ci ilin 1 yanvar tarixindən artırılacaq və yanvar ayının artımı fevral ayının pensiyası ilə birgə veriləcək. Bu barədə Yeni Avaz.com-a Əmək və Əhali Müdafiəsi Nazirliyindən məlumat verilib. Bildirilib ki, Dövlət Statistika Komitəsinin təqdim etdiyi məlumata əsasən 2021-ci il üzrə orta aylıq nominal əmək haqqının illik artım tempi 3.4% təşkil edib. Bu artımla bərabər sərəncama əsasən sığorta prinsipi ilə pensiya alanlara 2022-ci il üzrə 200 manat məbləğində maddi yardımın da verilməsi nəzərdə tutulur. Həmin vəsait rüblər üzrə bölünməklə pensiyacılara ödəniləcək və ilkin ödəniş fevral ayının pensiyaları ilə birgə veriləcək. Bu həftə ərzində pensiyaların yeni artımlarla birgə ödənişinə başlanacaq. Beləliklə, artımlar ölkə üzrə pensiyaların orta aylıq məbləğinə münasibətdə təqribən 9% təşkil edəcək. 300 manata dək pensiya alan şəxslərdə bu artım 10% edək, daha yüksək məbləğlərdə pensiya alanlarda isə 7-8% edək olacaq. Sərəncamla müəyyən edilən indeksasiya və maddi yardım 2021-ci il üzrə orta inflyasiya dərəcəsini üstələyir ki, bu da pensiyacılara dövlət dəstəyinin növbəti bariz nümunəsidir. Pensiyaların 2022-ci ilin əvvəlindən indeksləşdirilərək artırılması və maddi yardım verilməsi pensiyacıların 92%-ni və ya 1.1 milyon nəfəri əhatə edəcək və bu məqsədlər üçün il ərzində əlavə olaraq 352 milyon manat xərclənəcək. Qeyd edilən maddi yardımın 2023-cü ilin əvvəlindən pensiyacıların illik pensiyalarının tərkibinə daxil edilməsi nəzərdə tutulub. Bununla bağlı müvafiq qanunvericilik aktları qısa müddətdə ölkə prezidentinə təqdim olunacaq. Eyni zamanda sərəncamla istehlak qiymətləri indeksinin illik səviyyəsinə uyğun olaraq sığorta olunanların fərdi hesablarının sığorta hissəsindəki pensiya kapitalları da 6.7% indeksləşdirilməklə artırılır.
Bu da əmək müqaviləsi əsasında işləyən şəxslərin fərdi hesablarındakı pensiya kapitalının təkcə hər ay onların əmək haqlarından sosial sığorta ayırmaları ilə deyil, həmçinin hər ilin əvvəlində dövlət tərəfindən indeksləşdirilərək artırıldığını da göstərir. Yeni sərəncam qulluq stajına görə əlavələrlə pensiya təyin edilmiş şəxsləri də əhatə edir. Dövlət başçısı tərəfindən Nazirlər Kabinetinə bu kateqoriyadan olan pensiyaçıların pensiyalarının indeksləşdirilməklə artırılması, ha belə 2022-ci il üzrə maddi dəstəyin göstərilməsinə dair təkliflərini bir ay müddətində təqdim edilməsi tapşırılıb. Məlumat üçün bildirək ki, qulluq stajına görə əlavələrlə pensiya təyin edilmiş şəxslər 99 min nəfərdir və əsasən pensiyaya çıxmış hərbiçilər, hüquq mühafizə orqanlarının əməkdaşları, dövlət qulluqçuları və başqaları ibarətdir. Mövcud qanunvericiliyə əsasən bu kateqoriyadan olan pensiyaçıların pensiyaları sığorta prinsipindən kənar formalaşdığına görə illik indeksasiyalar onların pensiyalarının ümumi məbləğinə şamil olunmur. Yeni sərəncam isə bu şəxslərə də 2022-ci ildə dövlət dəstəyinin göstərilməsinə və ümumi pensiya məbləğlərinin hər il artırılmasına